Virus uzun illər həyatımızda qala bilər. Üstdən dünyaya şok açıqlama gəldi. Ətraflı videoda. Əziz izləyicilər, xəbərimizə dəstək olaraq abunə olub like etdiyiniz üçün sizə təşəkkür edirik. Ən doğru xəbərlə anında sizləri xəbərdar edəcəyik. Koronavirus, onun mutasiya olunmuş formaları və yeni ştamlara qarşı peyvəndin etibarlı olması şübhə altındadır. Yeni Sabah az xəbər verir ki, bunu Ümumdünya Səhiyyə Təşkilatının Avropa Regional Bürosunun direktoru Hans Klüge bildirib. İkili doza vaksinin koronavirusa 70% son qoya biləcəyini ifadə edən Klüge yeni ştamların mövcudluğuna təsir edib etməyəcəyinin şübhə doğurduğunu əlavə edib. Üst rəsmisi hazırda sürətlə yayılmaqda olan delta ştamına qarşı daha tutarlı peyvəndin hazırlanmasının zəruriliyini vurğulayıb. Virusun qrip kimi uzun illər həyatımızda qala biləcəyini nəzərə alsaq, peyvənd strategiyamızı da buna uyğunlaşdırmalıyıq, Klüge əlavə edib. Üstün regional direktoruna görə hökumətlər də tezliklə yeni strategiyalar təyin etməlidirlər. Əks təqdirdə bütün dünyanı uzun müddət çətin günlər gözləyir. Mərtəbə olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.